Şəmsiyyəş, ilk gün Xəzər Ləngkürəm ondan sonra məhbət konferansını çıxan edirəm və onun haqqında fikirləri bildirmək üçün Yunus Məmmədə onun haqqında Demək, oyun gərgin keçdi, həqiqətən də gözəl bir oyun oldu. Bugünkü oyun həqiqətən də xoşuma gəldi. Həm Inter komandasının oyunu xoşuma gəldi, həm öz komandamızın oyunu xoşuma gəldi. Oyun demək olardı ki, bərabər səviyyədə keçdi, hesab da oyuna görə oldu, mənə elə gəlir. Qarşıda bizim oyunlarımız var, Qəbələ ilə və Qarabağla. Çalışacaq bu oyunlara ciddi hazırlaşaq və qələbə qazanmaq lazımdır bizə. İnşallah 14 dəfəsinə yəqin ki, gələrik. Hazırlaşacaq qarşıdakı oyunlara. Inter komandasına da uğurlar arzu edirəm. Ну, я думаю, что игра была очень интересная. И, знаете, вот надо поблагодарить футболистов с одной и с другой стороны, что в конце сезона вот такой очень напряженной графики они смогли продемонстрировать такое движение на 90 минут. Да, была очень скоростная игра была с одной стороны, с другой стороны. Борьба очень хорошая, комбинации тоже хорошие. Я думаю, что, несмотря на то, что голов не было, игра была очень интересная для болельщиков и хорошая. Я благодарен футболистам, потому что они здорово очень поработали. Вот. Сейчас каждая игра – это финал для нас, и, естественно, надо готовиться. Сейчас, слава Богу, у нас вот больше времени есть, чтобы восстановиться и подготовиться к игре. У нас две очень тяжелые игры. Вот сейчас мы сейчас находимся на третьем месте, и мы максимум должны сделать, чтобы попасть в Еврокубки. Будем так работать, я думаю, что нам по силам. Я поблагодарю, тоже Хазар, потому что довольно хорошую игру тоже показали. И желаю удачи. Спасибо. Qısa olsa da qısa olsa da qısa tərcümə edeyim, protokol qaydasını qısa edeyim. Oyun çox maraqlı alındı. Təbii ki, sıx qrafikdə futbolçularımız belə bir sürət göstərdilər. Həm hər iki tərəfdən də böyük sürət var idi. Belə bir sıx qrafikdə bu cür oynadıqlarına görə, 90 dəqiqə ərzində yaxşı oynadıqlarına görə futbolçularıma təşəkkür etmək istəyirəm. Bizə hər bir oyun bizim üçün bir final oyunudur. Demək olar ki, çox yaxşı bizim qarşıda vaxtımız olacaq növbəti oyunu hazırlaşmaq üçün. Və çalışacaq, düşünürəm ki, belə bir oyunu maaş etdirsək, biz Avrokuboklara düşə bilərik. Və Xəzər komandasına da təşəkkür edirəm ki, yəni belə bir oyun baxımlı bir oyunu maaş etdirdilər. Bu qədər.